arkadaşlar, hemvetenler. Hoş gördük yağmurunuzu. Hoş gördük. Şuraya bir yer değil. Harada kalmıştıksa oradan da var. Yaşadık! Sizin hareketiniz kanuniydi. Bizim hareketimiz kanuniydi. Bizim yolumuzu kesenlerin emelleri kanunsuz idi. Ve en vacibi, en vacibi biz direnişimizle bir hain planın üstünü açtık. Şehitler xiyabanını xalqa bağlamaq istəyirdilər. İstəyirdilər ki, artıq bizə onsuz da sərbəst toplaşma azadlığını əlimizdən alırlar. Amma artıq şəhidlər xiyabanını da bizə qapatmaq istəyirdilər. Bugün məhkəmədə bilirsinizmi nə çıxdı ortalığa? Mən tələb elədim ki, hansı dövlət tədbirinə görə bağlanmışdı şəhidlər xiyabanı həmin gün? Bilirsiniz nə dedilər? Dedilər, turist gəlirdi. Şəhidlər ölməz, vətən ölməz! Şəhidlər ölməz, vətən ölməz! Şəhidlər ölməz, vətən ölməz! Şəhidlər ölməz, vətən ölməz! Deməli bizim görüşlərimiz çox olacaq. Bəli. Mətbuat üçün açıqlama. Mani olmayın, xahiş edirəm. Xahiş edirəm, mani olmayın. Deməli, mətbuat üçün açıqlamanı indi yekunlaşdıracağıq. Biz hansı ölkədə, hansı şəraitdə olduğumuzu bilirik. Yeri gəlmişkən sizə müraciət eləmək istəyirəm ki, özündən yuxarı rəhbərliyin əmirlərini yerinə yetirən polis nəfərlərinə münasibətdə hər zaman xahiş edirəm ki, bizə yaraşan şəkildə davranaq. Bunu həmişə nəzərə alın. Eşq olsun da! Bəli, bəli. Bu günləri biz böyük bir maniyanı aradan qaldırdıq. Nədir bu? Şəhidlər xiyabanını Azərbaycan xalqının üzünə heç kim bağlaya bilməz. Eşq olsun! Növbəti fürsətdə, növbəti tarixi gündə birlikdə yenə də yürüyəcək şəhidlər. Dağıt, inşallah. Var olun, hamınıza, dəstəyinizə görə təşəkkür edirəm. Nə yaxşı ki, sizlər varsınız. Nə yaxşı ki, bu millətin keşiyindəsiniz. 30 il bundan qabaq da sizin kimi cəsur insanlar universitetdən başlayan bir yürüşlə azadlıq meydanına gəldilər. Bu dövlət quruldu. İndi də bu cəsur insanlar ölkəmizə demokratiyanı gətirəcək. Sağ olun, sağlığınla qalın.